Zilan markasının çox funksiyalı elektrikli sobası ilə tanış olun. Rahat istifadə, keyfiyyətli material və güclü performansı ilə mətbəxinizin vacib köməkçisi olacaq. İlk olaraq sobanın xarici hissələrinə nəzər salaq. Üst hissədə yerləşən göstərici işıqları və termostat düyməsi sayəsində temperaturu istədiyiniz səviyyəyə rahatlıqla tənzimləyə bilərsiniz. Rahat qulplar isə sobanı asanlıqla götürüb istədiyiniz yerə yerləşdirməyə imkan verir. İndi isə sobanın daxili hissəsinə baxaq. Burada həm yuxarı, həm də aşağı rezistantlar mövcuddur ki, bu da yeməklərinizi bərabər şəkildə bişirməyə imkan verir. Donmuş məhsulları tez bir zamanda əridə, müxtəlif yeməklərinizi qızarda və bişirə bilərsiniz. Daxildə çıxarıla bilən bişirmə tepsisi mövcuddur. Tepsini istifadədən sonra asanlıqla çıxarıb təmizləyə bilərsiniz. Bundan əlavə havalandırma pəncərələri sayəsində sobanın içində istilik balansı qorunur. Sadəcə uyğun temperaturu seçin və göstərici işığı yandığı anda sobanız işə düşəcək. İndi isə ən gözəl məqamı cəmi 20 AZN ilkin ödənişə Zilan elektrik sobasına sahib ola bilərsiniz.